Kremlen gülləri qoymaq üçün bizə mən götürdüm sarı krem, sarı rənglədim, oranj rənglədim, yaşıl rənglədim. Artıq sarı kremi uje gördüyünüz kimi qoymuşam paketə. Ağ krem qoydum, lazımım olar. Bunu da istəyirəm roza üçün. Sarılı, aranjıvılı, iki rəngli eləyim. Onun üçün bizə demək uzanın ucu bura olacaq deyən burası nəzik yeri. Bu yerini aranjıvılı edəcəm. Onun üçün biz mən bu laqırağa qoyum. Aranj və kremlə götürürük. Aranjı belə açırıq, rahat olsun işləmək. Və aranj və kremi ucdan belə yaxırıq. Çox yox, nəzik belə yaxırıq ucdan. Belə yaxdıqdan sonra yerdə qalan yerə sarı krem tökəcəyik. Bu da bizim sarı kremimiz. Və sarı kremimizi qoyuruq aranjvin yanına. Beləcə. Oldu belə. Oldu belə. Demək birinci aranjıya gələcək. Ziyanı yoxdur. Bugün mən sizə istəyirəm, göstərim. Stəkanda nəfər eləmək olar. Stəkanda. İndi ona ruslar qvozdik deyir. Gül düzətmək üçün. O çox adamda olmadığı üçün mən stəkan götürürəm. Ən asan yolu göstərəcəm. Bir əs krem vuracaq. Kağız yapışdıracaq. Roza üçün bizə lazımdır bir az hündür qalxızmaq, piramida düzətmək. Belə. Qoyuram qırağa. İndi bunun qıraqlarına ləçəklər düzəldəcəm. Görünür. İkinci xırda ləçəklər eləyirik. Sonra bir az uzadırıq. Altdan başlayırıq, qalxızırıq, təzən alta dartırıq. Belə. Stəkanı fırrada-fırrada ləçəklərimizi qoyuruq. Mən niyə kağız elədim? Bu, ona görə rahatdır ki, yağlı kremləri əsasən rahatdır ki, onu soyuducunun buzxanasına qoyuruq, dondururuq və sonra tortun üzərinə rahat götürüb çıxardıb qoymaq olar. İstədiyiniz bir yerə qoymaq olar. Mən düzəcəm bunu taxtaya, bütün düzətdiyim, hazırladıqlarım hər şeyi düzəcəm taxtaya. Sonra buzxanaya qoyacam.
Çox ləçək istəsəniz, çoxlu-çoxlu ləçəklər qoyarsınız. Onda gülünüz daha geniş, daha yekə görünəcək. Sadəcə mənə balaca gül lazımdır. Oldu belə. Bu da bizim kirəkli rozamız. Xrizantemamız üçün yenə eləncinə piramida qoyuruq. Belə. Biraz geniş olsun. Və bu nasatkanı, bu görünürmü nasatka? Nasatka ilə ləçəklər qoyuruq. Öncə altdakıları çalışmaq lazımdır ki, ləçəklərin hamısı eyni ölçüdə olsun. İkinci rəyat gedir. Hər dəfə ləçəkləri biraz çox yox, biraz həm göyə qalxızacaq, həm də qısaldacaq. İndi gedir üçüncü rəyat. Biraz göyə qalxızaq, həm də ləçəkləri qısaldaq. Beləncinə axıra kimi eləyəcəyik. Canı fırrada fırrada. Oy, ne uzun oldu. Sonra bu düzəltdiklərimizi qoyacaq bu sıxanaya ki, rahat işləyə bilək onlarla. Tortumuzu bəzəmək üçün bilirik də. Biraz hündür olsun bəzəklərimiz. Xanadan güllərimizi çıxardırıq və başlayırıq düzməyə. Görünürmü? Götürürük, belə asanlıqla istədiyimiz yerə qoyuruq. Tam donmuyubdu, tələsdim. Amma nəsə var. Qoyuruz. İndi bu tərəfə eləyək. Tam donmuyuf deyəm, ürəkli eləyəmmək. Tülpanımızı düzeltmek için
içinə nasatkamız var. İstəyirəm tülpanın ortasını ağ eləyim. Ona görə qırmızı kremi qıraqlarından alacağım. Yani böyle paketi əlimə geyinirəm. Qıraqlarına yaxırım. Paketin qıraqlarına. Qıraqlarına yaxırıq. Aha, oldu belə. Görünür mü? Ortasına da ağ krem dökürük. Bax belə. Aha, belə. Bir dənə yoxlayaq. Bir dənəsini yoxlayaq. Belə oldu. Yaxşıdır. Demək, yenidə tülpanlarımızı, boş qalan yerlərdən tülpanlarımızı qoyaq. Olmadı, amma. Ziyan yoxdur. Belə. Tülpanlarım yan yana qoymaq daha gözəl görünür. 3 dənə qoyaq da. Krem əlimdə sinirdi yəni. Bəstəyir su yenə bu yox. Bəsdir da, aldır, artıq krem qutardı. İndi yaşıl kremimizlə yarpaqlar düzək. Bunun üçün bu səfər kağız götürdüm. Nasatka görünür mü? Bu nasatkanı işlədəcəm. Görünmədi, amma
boş qalan yerləri yarpaqlar eləyirik. Bu səfər yarpaqlarım rəngini açıq elədim. Amma tünd eləsəm gözəl görünür. Belə eləyək, bəzəkli olsun. Bunu da geniş eləyək də. Oldu geçeyim.